Yok. Baba deyə gəl ananı gətir. Nə təyin gətirim mən? Biz tələm tərəsik maşınla getdim ki, gedim görüm nə məsələdir. İndi nə tərk etdim bilmirəm. Qapıya çatanda gördüm ki, dünya dağılıb. Nə qarada var, nə qapı var, nə ev var, nə eşik var. Ay dedim, bu içəridəkilər də salamat idim. Dedi, hə, buradakıların hamısınız burada ölüm olmadı. Çıxartdı. İndi təskinlik vermək üçün də, yəni ki, qorxmasın, yəqin ki, bütün xəstəxanaları gəzdik. Axırda ümid qaldı, dedik ki, ta yoxdur da, bunlar buranı çıxardı filansa, deməli bunlar yoxdur. Bunlar indi yəqin ki, morda aparıblar. Ta xəbər gəldi ki, gətiriblər, akaziyyə ilə mən ora gedəndə elə oradaymışlar hələ. Üç günün altında qalıblarmış. Arzuları var idi, çox arzuları var idi balamın. Arzusuna çatanmadı balam. Nəvəmə nə arzuluyurdu? Böyük qız olsun. Allah onu bizə çox görməsin. Allah onu saxlasa. Onu Allah taala bizə bağışlayır. Allah onu bizə bağışlatsın, kızının təsəllisini ondan götürəsin, iyisini ondan götürəsin. Yaşıcı bana uzamayın, gel buraya.